İki günlük Ermənistan baş nazirinin mavini Miqel Qriqoryanın İran səfərindən sonra belə bir qərarın verilə biləcəyi barədə anons edilməsi gerçəkdən təəccüblüdür. Çünki Ermənistandan ilk öncə İrana təhlükə gələ bilər və amma İran Ermənistanla əlaqələrini bu arada xeyli yaxınlaşdırmaqda qərarlı görünür. Hər halda sonuncu halda ilə 19 istiqamətdə bir əlaqələrin möhkəmləndirilməsi istiqamətində addımların razılaşdırılması İrəvan və Tehran arasında növbəti dəfə bir əqrəblərin tutuşdurulması və saatların dəqiqləşdirilməsi prosesi paralel olaraq Azərbaycanın da əhatə edən bir sərhəd qapama qərarının verilməsi qəribə görünür hər halda. Yəni, bugün Ermənistan qərb paytaxtları üçün poligon rolunu oynayır və ABŞ-Ermənistan birgə təlimləri İran sərhədlərində keçirildi. Eyni zamanda Avropa İttifaqının mülki adlanan əslində cəsus şəbəkəsi Ermənistanda mövcuddur və sayını getdikcə artırmaqdadır. Fransa jandarmasının briqada komandirinin bugünlərdə baxmayaraq ki, daha çox üzünü Azərbaycan istiqamətinə tutdu. Amma Ermənistanda olması faktı özü İran üçün hər halda təhdid sayılmalıdır. Belə olan halda Azərbaycanla bağlı İranın belə bir anons etməsi bizi təəccübləndirməyə bilməz. Düzdür, Azərbaycan mövcud durumda artıq pandemiyadan sonraki bir dönəmdə quru sərhədlərini bağlı elan edib. Bir müddət öncə dövlət başçımız da bildirdi ki, Azərbaycanın milli təhlükəsizliyi məsələsi də həm də bu. Yəni, bu xarici risklərdən qorunmaq üçün prioritet elan olub. Verilən bir qərar, daxildə hər hansı bir təhlükə yoxdur, hər hansı bir risklər yoxdur. Xaricdən ən çox, xüsusilə də ideoloji risklərdən söhbət gedir və burada İranın rol oynaması açıq-aşkardır. Ötən illərin təcrübəsindən biz bunu görmüşük. Bu mənada Azərbaycan onsuz da bağlı olan sərhədlərinin növbəti dəfə İran tərəfindən kilidlənməsi istiqamətində qərarın verilməsindən isə narahat deyil. Amma düzdür, İranın hərbi komandanlığı izah eləyir ki, bu xarici qonşulara qarşı atılan bir addım deyil, əsaslandırmağa çalışır ki, ölkə daxilində hər hansı bir təhlükəsizliyi ilə bağlı məsələdir. Amma bu qədər nümayişkarana şəkildə elan olunmasının özü də sanki İran biz təcrid, özünü təcridə qərar verməsi bir anlamını verir. Hər halda bu barədə Azərbaycan tərəfi də məlumatlandırılmalı idi. Söhbət Azərbaycan müsəlman qonşudan gedir ən azı və xüsusilə də Azərbaycanın son illərdə İranla münasibətlərin normallaşdırılması istiqamətində baxmayaraq ki, İran tərəfdən bir sıra hallarda təhdidlər, eyni zamanda Azərbaycanın quru sərhədləri daxilində sərhədlərinə doğru hərbi təlimlərin keçirilməsi faktı. Paralel olaraq Azərbaycanın İrandakı səfirliyində törədilən terror aktı. Bu kimi anti-Azərbaycan addımlarının fəaliyyətlərin fonunda Azərbaycan dövləti qonşu ölkə ilə yenə də münasibətlərin normal məcrədə inkişafı üçün inkişafında problem görmədiyini bildirir. Yetər ki, söz gedən sonuncu xüsusilə də bir il öncə törədilən terror aktının əsl günahkarları ortaya çıxarılıb, cəzalandırılsın bir tələbi də var ortada. Bir neçə gün əvvəl İran və Azərbaycan arasında Astara sərhəd buraxılış məntəqəsinin növbəti bir məntəqənin açılması barədə anlaşma əldə olunub. Yəni, Azərbaycan tərəf İranla, hətta bu Azərbaycan, Rusiya, Azərbaycan İranı əhatə edən bir enerji dəhlizindən söhbət gedir.